Bir anda texnik muzeyə yuxarıdan baxırıq. Mən burada gördüyümüz kimi yuxarı mühərrikləri, yuxarıda isə ilk təyyarələrdən biri durur. Digər tərəfdə biz funikulyoru görürük və o bir tərəfdə isə mən deməli süni peykin modelini görmüşdüm. Yəni üst mərtəbələrdən də istifadə ediblər. Mən səhərdən də gəzirəm. Demək olar ki, bir 4 saatdan artıqdır. Amma yenə də hələ tam olaraq qurtarmamışam. Bilmirəm, bugünə bitirərəmmi buraları gəzməyi, yoxsa hələ çox gəzmək lazımdır.